Salam hörmətli izləyicilər. Biz bugün daha bir qəhrəmanımızın ev guşəsindəyik. Nəsibli Elvin Bəxtiyaroğlu. O əslən Laçınlıdır. Demək, bizim hər bir zaman, yəni əskəri bölgələrində, yəni döyüş bölgələrində hər bir zaman bizim şəhidlərimiz olmuşdur. O qəhrəmanlardan biri də bizim Elvin Bəxtiyaroğlu Nəsiblidir. Biz gəldik, onun məzarını ziyarət elədik. Biz ona kənd qəbirstanlığında Qumru anaya dəstək olduq. Əgər bir balaca dəstək ola bildiksə, yəni çox ürəyimiz həqiqətən də sevindi. Cəmi şəhidlərimizlə bir yerdə hamısı olmaqla Elvin balamızın ruhu şad olsun. Bugün onun mövlud günüdür. Bu mövlud günü münasibəti ilə biz bura gəldik. Heç bir zaman da biz Qumru ananı tək qoymayacağımıza söz verdik. Həqiqətən də biraz çətindir. Bayaq ki, yəni biz orada olduq ziyarətdə, çox çətindir. Bir anaya həqiqətən də bu barədə dəstək olmaq da çətindir. Biz də vətənsevənlər, şəhid ailələrinə və müharibə iştirakçılarına dəstək ictimai birlik olaraq daim şəhidlərimizin hər bir zaman şəhidlərimizin yanında olmağı özümüzə söz vermişik. Və heç bir zaman da bu yoldan çəkinən deyilik. Mən arzu edərdim ki, hər bir şəhid sevənlər, hər bir vətən sevənlər gəlib şəhid ailələrinə dəstək olsunlar. Onların yanında olsunlar. Bütün şəhid analarına səslənirəm. Yəni bu dərdlər eynidir. Yəni eyni bölüşmək lazımdır. Ona görə də çox xahiş edirəm ki, yəni gəlib ananın yanında hər bir zaman olmaq, bir-birinə dəstək olmaq həqiqətən də bizim mənəvi borcumuzdur. Analarla bir yerdə olanda, yəni anaların da ürəyi şad olur. Amma biz vətənsevənlər hər bir zaman şəhid analarımızın yanında olmağı özümüzə borc bilirik. Allah səbir versin. Şad olsun bugün Elvin balamızın. Onun ailəsində indi yaşasaydı 22 yaşı tamam olacaqdı. Yəni bayaq dediyim kimi o təsadüfən belə düşmən gülləsinə tuş gəldi və bugün o artıq öz evində öz ad gününü qeyd edə bilmir, cənnətdə eləyir. Yerin cənnət olsun, məkanın cənnət, məqamın uca olsun Elvin balamız. Səni deyib gəlmişik, ailəni deyib gəlmişik, Qumru ananı deyib gəlmişik, Bəxtiyar atanı deyib gəlmişik. Vallahi danışmağa söz çoxdur, həddinə artıq, yəni amma adam danışdıqca da elə çox çətindir. Adam danışdıqca da elə bilirəm ki, mənə nəysə bir belə ümman gəmisi götürür gedir. Heç bilmirəm ki, mən nə danışıram, amma o danışa-danışa yəni gedirəm da. İndi şairə bacı, sən də deyil, sonra anıya da mən axırda bir söz verəcəm. Qısa da olsa o bizə desin ki, yəni siz gəlmişsiniz, yəni mən istərdim ki, sən bizə də bir xoş söz deyək. Çox sağ olun, var olun, Allah yaşlarınızı var eləsin. Siz mən bugünkü gündə tək qoymamışsınız, çox sağ olun. Çox sağ olun. Allah razı olsun. Bu şəkildə biz gətirmişik sənə bir, necə deyərlər, bir hədiyyə olaraq Elvinin ad gününə hədiyyə gətirdik ictimai birliyimiz adından, vətənsevənlər ictimai birliyi adından. Bax, burada gördüyün hamısı xanımların adından olsa. Allah razı olsun sizdən. Allah köməyiniz olsun. Var olun, yaxşı varsınız. Ruhu şad olsun. Çox sağ olun. Elvin də şad olsun. Allah məkanını cənnət eləsin, məqamını uca eləsin Qumru bacı. Allah köməyiniz. cəmi şəhidlərimizin məkanını cənnət eləsin. O biri oğlanlarından inşallah qəlbin ürəyin sevinsin. Gözü və çıraq olsun onlar. İnşallah. Bir daha Allah səbir versin. Bəli, biz vətəni sevirik. Hər birimiz vətəni sevirik. Analar vətəni sevirlər ki, oğulların qurban verdilər. Şəhidlərimiz vətəni sevdilər ki, vətən yolunda canlarından keçdilər. Biz vətənsevənlər də vətəni sevdiyimiz üçün şəhid ailələrimizin, onların yanında olmağı özümüzə borc bildik. Allah var eləsin sizə. Prezidentimizi, cənab prezidentimizi qorusun Allah. Amin ya Rəbbim.